Son zamanlar Bakıda yaşayış binası, qazanxana və digər tikililərdə baş verən yanğın və partlayışların sayı artıb. Amma bu hadisələr zamanı zərər təkcə həmin məkanlara deyil, həmçinin ətrafdakı əmlaklara da toxunur. Bəs başqasının günahından evinə, maşınına ziyan dəyən vətəndaş nə etməlidir? Bu halda zərəri kim ödəməlidir? Məsələni araşdırmışıq. Bəzən bir binada baş verən hadisə zamanı zərər həm də onun ətrafındakı avtomobil və ya əmlaklara dəyir. Məsələn, bu həftə Bakıda qazanxananın partlaması nəticəsində ondan çox maşın sıradan çıxıb. Yaxud da yol polisinin dayan əmrinə tabi olmayan sürücü bir neçə avtomobilə ziyan vurub. Bəs görəsən, zərər üçüncü şəxsin avtomobilinə və ya əmlakına vurulduqda sığorta ödənişi necə hesablanır? Ümumiyyətlə, bir hadisə üzrə sığorta məbləği nə qədərdir? Ümumiyyətlə, ümumi məbləğ 55 min manatdır. Yalnız bu bölünür. Əmlaka dəyən zərər üzrə 5 min manat, insan səhhətinə dəyən zərərlərə görə 50 min manat həcmində bölünür. Hadisə zamanı zərər çəkmiş, üçüncü şəxsin əmlakına dəymiş zərərə görə neçə dənə əmlak olur olsun, sığorta şirkətinin məsuliyyəti maksimum 5 min manatdır. Yəni, misal üzərindən desək, hadisə zamanı bir yox, bir neçə avtomobil xəsarət alıbsa, 5 min manat onların arasında bölünəcəkdir. Yəni, əgər avtomobil sahibi digər maşınlara ziyan vurursa, maksimum 5 min manat sığorta ödənişi verilir. Bu məbləğ həmin hadisə zamanı zərər görən bütün maşınlar arasında bölünür. Azərbaycan Sığortaçılar Assosiasiyasının ekspert qrupunun üzvü Elçin Mehdiyev deyir ki, sığorta məbləği zərər çəkənlərin hər biri üçün ayrı-ayrılıqda hesablanır. Məsəl üçün, iki avtomobil xəsarət alıb, məsəl üçün deyirəm, ümumi zərər 20 min manatdır, yəni 5 min manat istənilən halda keçirsə, iki avtomobildə baxılır ki, onların arasında hansının zərəri 20 min manatın neçə faizini təşkil edir. Əgər bunların arasında, məsəl üçün, 80% zərər bir avtomobildə, 20% zərər digər avtomobildə dəyibsə, proporsional olaraq da 5 min manatın 80% ödənilir çox zərər dəymiş şəxsə, 20% ödənilir digər şəxsə. Burada zərər çəkənlər heç bir halda tam ödəniş ala bilmirlər təbii ki, çünki zərər məbləği ikisinin bir yerdə 5 min manatı keçir, və sığorta şirkətinin artıq ödəyəcəyi məbləğ, sığorta məbləği artıq bitmiş hesab olunur. Bəzən isə yanğın və ya partlayış zamanı ətrafdakı mənzillərə də ziyan dəyir. Bəs bu zaman mənzil sahiblərinə sığorta ödənilirmi? Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev bildirir ki, bunun üçün mütləq evin çıxarışı, yəni küpçəsi olmalıdır. Son illərdə əmlakların böyük hissəsi kredit yolu ilə satıldığından məcburi sığortalanır. Hər hansı fövqəladə hal zamanı da dəymiş ziyanı sığorta şirkəti qarşılayır. Sığorta olunmayan əmlakın sahibi isə bütün zərəri özü ödəməli olur. Daha çox sığorta hadisələri kirayə verilən mənzillərdə baş verir ki, burada da artıq sığorta və rəsmi müqavilənin olmaması səbəbindən bu məsələlər birbaşa məhkəmə yolu həll olunur. Lakin bütün əmlaklar sığortalanarsa, təbii ki, hər hansısa bir hadisə baş verən zaman dəymiş zərər sığorta şirkət tərəfindən qarşılana bilər. Və xüsusən çox mənzilli yaşayış binalarında sığorta hadisəsi baş verən zaman alt və üst qonşuların da mənzillərinə külli miqdarda zərər dəyir və ən minimal icbari sığorta 50 manat təşkil edir ki, 50 manat dəyərində də sığorta şirkətləri dəymiş zərəri 25 manatına qədər qarşılaya bilirlər. Qeyd edək ki, mənzillərin icbari sığortası məbləği Bakı şəhəri üzrə 50 manat, Gəncə, Sumqayıt və Naxçıvanda 40, digər rayonlarda isə 30 manatdır. Əmlakını icbari sığorta etdirməyən fiziki şəxslər 30 manat, vəzifəli şəxslər 80 manat, hüquqi şəxslər isə 200 manat cərimə olunur. Ülviyyə Sabirqızı, Samir Qaragözov, Azər Nağıyev, Vəfa Şəhlayı, İqtisadi Zona.